Bu günləri belə bir suala baxaq. Yəni sual deyəndə bir izah kimi də əslində. Kimiyanın ilkin anlayışlarında da bu tipli testlər var, toplu testin çərçivəsində ümumiyyətlə yəni vacib bir hissədir və sadə bir hissədir. İndi baxacağıq. Də, əgər bizdən sualda element yoxsa bəsit maddə soruşulursa, biz ilk öncə diqqət etməliyik ki, bizdən soruşulan hansı maddənin tərkibindədir? Saf maddənin yoxsa qarışığın tərkibindədir? Mütləq buna diqqət etməliyik. Əgər maddə saf maddənin tərkibində olarsa, elementdən söhbət gedir. Qarışığın tərkibində olarsa, bəsit maddədən söhbət gedir. Çünki ə, saf maddələrin formulu olur. Yəni saf maddələri atomlar əmələ gətirir, element atomları. Qarışıqları isə ə, müxtəlif bəsit və yaxud da mürəkkəb maddə və ya molekulları əmələ gətirir. Biz ə, sadə bir misala baxsaq, məsələn, bizdən soruşur ki, havanın tərkibində azot. Hava bir qarışıqdır, havanın bir formulu yoxdur. Axı mən dedim qarışığın tərkibində özün bəsit maddə kimi aparır. Deməli azot bəsit maddədir. Nəinki azot, oksigen qazı da havanın tərkibində bəsit maddədir. Sonra ə, baxaq bizə soruşsa ki, amonyakda azot elementi. Amonyakda azot elementi elə element yazmışam da, yəni element kimi özünə aparır. Çünki amonyak Ə, saf maddədir. Amoniakın formululu var NH3. NH-də azot element kimidir. Hidrogen də element kimidir. Başqa bir misaldan, məsəl üçün, suyun tərkibində oksigen element kimidir. Çünki su bəsit maddədir. Oksigen element kimidir. Sulfat turşunun tərkibində kükür element kimidir. Ə, sonra başqa bir ə, misal versək, ə, məsələn Sintez qazda sintez qazın tərkibində hidrogen qazu. Yəni bunu sizə sual olaraq verirəm. Yaza bilərsiniz qeyd şəklində. Sintez qazın tərkibində hidrogen qazu nə şəkildədir? Bəsit maddə yoxsa element? Bir də ki, digər bir sual Tomna qazının tərkibində azot element şəklində olar, yoxsa